Son bir neçə ayda ona yaxın ictimai fəalın və ya onların ailə üzvlərinin şəxsi məlumatları, eləcə də foto və videoları ictimailəşdirilib. Bu məlumatların bəzisi sosial media hesablarının ələ keçirilməsi nəticəsində, bəzisi isə gizli çəkiliş əldə edilib. Bütün bu məlumatlar 44 günlük müharibə ərzində Azərbaycanda istifadəçi sayı dəfələrlə artan Telegramda paylaşılır. Niyə bu məlumatları ictimailəşdirən şəxslər bu günə qədər cəzalandırılmayıb? Hökumət ictimai fəalların şəxsi məlumatlarını yayanları bilərəkdən cəzalandırmır, izah edirik. Şəxsi məlumatları paylaşılan jurnalist və fəalların hər birində bu fərqli formada baş verir. Onların bir qisminin Facebook hesabı ələ keçirilib və şəxsiyyət vəsiqələri vasitəsilə təsdiqlənib. Digərlərinin isə Facebookla yanaşı e-mail və WhatsApp hesabları da dağıdılıb və buradakı şəxsi məlumatları yayılıb. Son olaraq isə Fransada yaşayan mühacir Məhəmməd Mirzəlinin bacısı və professor Cəmil Həsənlinin qızına aid şəxsi məlumatlar gizli çəkilişlə əldə olunaraq ictimailəşdirilib. Fəallar isə bunun təzyiq məqsədi ilə hakimiyyət orqanları, xüsusilə də Dövlət Təhlükəsizlik Xidməti tərəfindən törədildi. Deyir. Bunu əsas kimi də bu cinayətləri törədənlərin tapılıb cəzalandırılmamasını göstərdilər. Məhəmməd Mirzəli deyir ki, bacısına aid məlumatlar paylaşılandan sonra Daxili İşlər Nazirliyinə müraciət etsə də nəticə əldə edə bilməyib. Avropada yaşayan mühacir hüquq mühafizə orqanlarının işə ehtinatsız yanaşdığını deyir. Professor Cəmil Həsənlinin qızının da gizli çəkilişlə əldə olunan videoları bir neçə gün öncə Telegram sosial şəbəkəsində paylaşılıb. Açıq şəkildə bəyan edirəm ki, mənim qızıma qarşı baş verən video cinayətkarlığı bilavasitə İlham Əliyevin və Mehriban Əliyevanın əl işidir. Bilavasitə bu əməliyyatı Əli Nağıyev başda olmaqla dövlət təhlükəsizliyi orqanları həyata keçiribdir. Jurnalist Fatimə Mövlamlı deyir ki, o dəfələrlə şəxsi məlumatlarının ələ keçirilməsi təcrübəsini yaşayıb və artıq 10 aydır ki, Facebook hesabını bərpa etməyə çalışır. Mənim adıma saxta hesab açılmışdı. Tanımadığım insanlarla danışırdılar, onlara pulla cinsi xidmət təklif edilirdi. Bu tamamilə məni aşağılamağa, depressiyaya düşməyimə, özümü pis eləməyimə və öz fəaliyyətimdən əl çəkməyimə hesablanmış addım idi. Və bununla bağlı mən Daxili İşlər Nazirliyinə müraciət etmişəm, çünki mənim telefonum onların əlində olanda bu fayllar oradan götürülür. Amma cavab mənə bu olmuşdu ki, rəsmi cavab yalan danışırsınız qısası. 8 Mart feminist yürüyüşünün təşkilatçılarından biri Nərmin Şahmarzadənin də Facebook hesabı ələ keçiriləndən sonra onun şəxsi foto və yazışmaları yayılıb. Bu məlumatlar həm onun Facebook profilində, həm də Telegram qruplarında paylaşılıb. Şahmarzadə deyir ki, o hüquq mühafizə orqanlarına bununla bağlı şikayət etsə də müraciətinə etinasız yanaşılır. Kiber hücum varsa və şəxsin həyatına dair hər hansısa bir məlumatlar paylaşılırsa, bu şəxsin ümumiyyətlə həyatı üçün təhlükə deməkdir də. O şəxs özünü öldürə bilər, nəfər, başqa nüanslar ola bilər. Və dövlət bunun dərhal qarşısını almalıdır, tədbir görməlidir. Əgər cinayətkar tapılıb cəzalandırılmırsa, deməli o özünün cinayətkar olduğu iddiasını gücləndirir. Oxşar halla eyni zamanda jurnalist Əminə Məmmədova və 8 Mart yürüyüşünün təşkilatçılarından biri Gülnara Mehdiyeva da üzləşib. Hüquqşünas Səməd Rəhimli isə deyir ki, vətəndaşın şəxsi həyatının toxunulmazlığı hüququ konstitusiya ilə qorunur. Belə olan halda dövlətin üzərinə iki öhdəlik qoyulur. Bunun biri neqativ öhdəlikdir, yəni dövlət özü insanların şəxsi həyatının toxunulmazlığı hüququnu pozmamalıdır. İkincisi isə pozitiv öhdəlikdir ki, bu zaman dövlət belə məlumatların yayılmasının qarşısını almalıdır. Baş verəndə isə effektiv araşdırma aparmalıdır. Təkcə son aylarda yox, illərdir ki, jurnalistlər və fəallar eyni cinayətlə üzləşsə də buna görə heç kim cəzalandırılmır.